Dünən gecə paytaxtın Nəsimi rayonunda yerləşən Təzə Bazarda yanğın hadisəsi baş verib. Fövqəladə Hallar Nazirliyinin məlumatında bildirilir ki, ümumi sahəsi 1,5 hektar olan Təzə Bazar ərazisində bir mərtəbəli mağazalar yanar konstruksiyaları ilə bərabər alışıb. Yanğın piştaxtalarla birlikdə 400 kvadrat metrdən çox ərazini hat edib. Bazarın qalan hissəsi yanğından mühafizə olunub. Yanğın saat 01:40-da yanğın söndürənlər tərəfindən söndürülüb. Bazarda fəaliyyət göstərən sahibkarların bildirdiyinə görə yanğın zamanı onlara külli miqdarda maddi ziyan dəyib. Bazarın 1,5 hektar ərazisindən 400 kvadrat metr yanıb və yanan ərazilər əsasən meyvə tərəvəz piştaxtaları və kafelərdir. Yanğınla bağlı bir çox versiyalar söylənilsə də dəqiq təfərrüatlar məlum deyil. Belə ki, gəzən şayələrə görə bazarın iki sahibi varmış və onların arasında uzun zamandan bəri rəqabət gedirmiş. Bu mənada sahibkarlar ehtimal edirlər ki, bazarın sözü gedən hissəsinin yanmasında digər hissənin sahibinin əl ola bilər. Boş değil mi sözlerine sıkıntı var.